Analar sevginin, fədakarlığın, səbrin özüdür. Bir ananın sevgisi heç bir şeylə müqayisə edilə bilməz. Çünki sonsuzdur. Analar öz xoşbəxtliyini övladının xoşbəxtliyində tapan yeganə möcüzədir. Cənnət anaların ayaqları altındadır və cənnətə getməyinə vəsilədir. Bir ananın gülümsəməsi dünyanın ən gözəl mənzərəsidir. Qəlbləri sevgi və qayğı ilə doludur. Uşaqları üçün hər çətinliyə sinə gələ biləcək qədər güclüdürlər. Ana sevgisi yaraları sağaldan bir dərmandır. Varlığı isə həyat boyu davam edən bir rəhbərdir. Xeyirli övlad ol. Xeyirli övlad ol ki, ana duası ilə köçəsən bu dünyadan. Mənə dünyanı qucaqla desələr, gedib anamı qucaqlayardım. Ana nəfəsdir. Allah heç kimi nəfəssiz buraxmasın inşallah.